Göran boyda minik maşını materiallerle tokuşub. Xoşu gəlmə sadəcə Qızıl Hacılı Göran avtomobil yolunun Məşədi Qaralar kəndi ərazisindən keçən hissəsinə baş verib. Qeydə alınan yol nəqliyyat hadisəsi zamanı materiallerdə olan 22 yaşlı Əfqan Əliyev və 28 yaşlı Lalə Mehdiyeva müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya çatdırılıblar. Yaralara tibbi yardım göstərilib, vəziyyətlərinin kafi olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Göranboy.